bizim cənub və şimalı çox maraqlı proseslər gedir Rusiya və İranda. Başları özlərinə qarışıb. Ona görə manevr imkanlarımız genişdir. Diqqəti Qarabağa fokuslayıb bir çox məsələlərini də həll edə bilər. Məsələn, Koçaryan bugün o açıqlamasında nə deyir? Deyir ki, ta ki, Ermənistandan Qarabağ istiqamətdən bütün kommunikasiya xəttləri Azərbaycanın nəzarəti alınır. Yəni, o demək istəyir ki, Azərbaycan bu nəzarət etməklə bu kommunikasiyaları təsir imkanları çoxdur. Təsir imkanı və Koçaryan onu da etiraf edəcək. Əslində, indi Paşinyan və nazirləri qərb ölkələrində sülənsələr də onlar da Azərbaycana təsir imkanları sıfıra bərabər. Həqiqətən. Məsələn, getdi Makronla görüşdü. Makron bizim əlimizi, qolumuzu bağlayandı. Özü də dünən balans pozulmasın deyə Prezident İlham Əliyevə də zəng etdi. Və yaxud Vaşinqtonu götürəndə Nancy Pelosi gəldi, ürəkdirək verdi. Amma Nancy Pelosi orada əsas figurlardan biri deyil Amerikada. Nümayəndələr Palatasının sədridir. Əsas dövlət strukturları fərqlidir, başqalarıdır. Ondan sonra Ermənistana nə dəstək verəcək? Hə, bu iki gündür nə müzakirə gedir Amerikada ki, Ermənistana silah sursat versin Amerikada. Amma bu da bir günün bir aya həll olması məsələdir. Orada bu cür qərarlar uzun müddət alır. Özə inanmıram ki, bu da müsbət həll olunur. Çünki Amerika Ermənistana hərbi sursat versin. Biz bu Rusiya-Ermənistan münasibətlərinə çox ciddi zərbə olacaq. İki, Amerika-Azərbaycan münasibətlərinə kölgə salacaq. Ona görə Amerika bu qərarı mən inanmıram yaxın ayları. Fransa və Amerika ilə bu cür yaxınlaşma Kremldəkilərin xoşuna gəlməyəcək. Çünki saat Rusiya-Ukraynada işğalçı müharibə aparır, vəziyyəti ağırdır. Və əsas rəqibləri deyilir Fransa və Amerika Birləşmiş Ştatlarıdır. Və öz strateji tərəfdaşının və nöqkərinin atdığı deyə Ermənistanı onlara yaxınlaşması. O, ayrıca Kremlda belə müsbət qarşılanmayacaq. Hətta bu günlərdə bir, səhv etməmsə, Belaruslu bir rəsmi də maraqlı açıqlama vermişdir. Bu Nancy Pelosi İrəvana səfəri ki, bu heç Ermənistana baş ucaları gətirmir. Yəni, Rusiya düşmənlərini qəbul edirlər İrəvanda. Bu Ermənistan vəziyyətini daha da ağırlaşdırır. Əlbəttə, indi Rusiyalı rəsmilər açıq deməyəcələr ki, biz Ermənistanı da cəzalandıracaq. Məsələn, Putin də açıq demir. Amma açıq aşkar bu cür səfərlər, bu cür Paris və Vaşinqtonla sıxalacaq. Aydındır ki, Kremlin xoşuna gəlməyəcək. İndi necə cəzalandıracaq, bunu yaxın aylar göstərəcək.